Daxili İşlər Nazirliyi su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində küllü miqdarda yüksək təsir edici xasisiyə malik narkotik vasitənin ölkə ərazisində qanunsuz dövriyə buraxılmasının qarşısı alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, idarənin xidmətə rəisisi olan Lənkəran şəhərindəki Eyn adlı çayın sahilində naməlum şəxsin şübhəli hərəkətləri və mütəmadi olaraq qeyd edilən yerə gedib gəlməsi polis əməkdaşlarının diqqətindən yayınmayıb. Dərhal həmin şəxs əməliyyat nəzarətinə götürülüb və onun hərəkət trayektoriyası öyrənilib. Su polisləri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində qeyd edilən şəxs çayın sahilində torpağın altında qazılaraq bastırılan bir ədəd bağlamanı götürüb hadisə yerindən uzaqlaşmaq istəyən zaman saxlanılıb. Saxlanılan zaman həmin şəxs əlindəki bağlamanı suya ataraq hadisə yerindən qaçmağa cəhd göstərsə də, polislər tərəfindən onun bu hərəkətinin qarşısı alınıb. Polis idarəsində araşdırma aparılan zaman həmin şəxsin İmişli rayon sakini Mahir Süleymanov olduğu məlum olub. Onun əlindəki bağlamaya baxış keçirilərək 4 ədəd bağlamada qablaşdırılan ümumi çəkisi 7 kilogram 155 gram olan narkotik vasitə heroin aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində narkotik maddələri adı hələ ki istintaqa məlum olmayan xarici ölkələrdən birində yaşayan tanışının vasitəsilə əvvəlcədən gizlədilən yerdə satmaq məqsədi ilə əldə etdiyini bildirib. Faktla bağlı Mahir Süleymanov barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və o tutularaq istintaqa cəlb edilib. Cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.